Verilişin baş sponsoru Hacı Seylon çayları. Sağlamlıq nədir desək, təbii ki, düşünərik, sağlamlıq ruhla cismin vəhdətidir. Və ruhla cismin vəhdətini hər kəs mi bacara bilir? Bu, əlbəttə ki, böyük bir sual işarəsidir. İndividual olaraq hər bir kəsin bu mövzuya, bu həyata yanaşması müxtəlifdir. Biz həyatı kitablardan deyil, biz həyatı təcrübələrdən öyrənirik. Yaşayırıq, yaradırıq, cilalanırıq və sonuçta insan olaraq bu cəmiyyətdə var olmağı bacarırıq. Nə dərəcədə bacarırıq? Bu da sualdır. Hər birinizin hər vaxtınız xeyirli uğurlu olsun, əziz bizi izləyənlər, əziz bizi gözləyənlər. Xəzərin sahilindən sizi salamlayıram və bugün biz insanla, insanlıqdan, var olmaqdan, mənəvi dünyadan və bioloji varlıqdan şəxsiyyətə doğru gedən yoldan danışacağıq. Bugün bizim Xəzərimizin sahilinin qonağı isə Füzuli müəllim Hüseynovdur. Fitoterapevtdir Füzuli müəllim, təbibdir Füzuli müəllim və onun mən sosial şəbəkələrdən çox maraqlı paylaşımlarını gördüm, izləyirəm və belə bir insanla, bir insan tandemini, bir insan varlığını müzakirə etmək düşünürəm ki, sizə də maraqlı olacaq. Hər vaxtınız xeyir olsun Füzuli müəllim. Çox sağ olun, hər vaxtınız xeyir. Xoş gəlmisiniz. Sağ olun, xoş gününüz olsun. Uğurlar arzulayıram. Gözəl layihədir. Bu seçimi özünüz eləmisiniz, yoxsa işinizlə bağlı, belə alınıb? Yo, sevmişəm. Bir mənalı və çox mənalı şəkildə bizə bir mesajdır. Mesajdır. Ürəklə yaşayırıq biz. Biz insana bir vəhdət kimi baxmalıyıq. Və biz deyirik ki, ürəyim nəsə istəyir, amma heç vaxt demirik ki, qaraciyərim nəsə istəyir, heç vaxt demirik ki, böyrəyim nəsə istəyir. Başqa orqanlarla müqayisədə ürəyin bir müstəqilliyi var. Yəni, beynimizin belə deyədim ki, birinci müavini ürəkdir. Biraz sıxılan kimi, kök sötürən kimi demirik ki, ağciyərlərimiz sıxıldı, deyirik ürəyimiz sıxıldı. Bəli, ürəyimiz sıxıldı, bəli. Həqiqətən də Xəzərin o bizə xoş gələn meh ətri, təravətləndirici bir ətri və onu özünün öz müalicələrində də göstərir. Və Xəzərin sahilini veriliş öncəsi gəzdiniz və Xəzərlə ünsiyyətdə oldunuz. Xəzərlə ünsiyyətdə olmaq həm də insanın birbaşa özünün özü ilə ünsiyyətdə olması deməkdir. Hər zaman bu kürsüdə əyləşən qonaqların birbaşa birinci Xəzərlə ünsiyyəti daha önəmli olur bizim üçün. Daha sonra artıq bizə doğru o yaxınlaşdırır. İndi nə dərəcədə yaxınlaşır, nə dərəcədə yaxınlaşa bilmir, bunun özü də verilişin sonunda artıq bəlli olur. Sizin üçün dəniz, sizin üçün təbiətin varlığı və yaxud dağ, çəmən, səhra, müxtəlif geniş maştablı bizim nemətlərimiz var ki, bu bəşəriyyətin neməti var ki, insan məhz orada özünü tapır. Nə dedi Xəzər sizə? Neynədiniz? Xəzərlə nə danışdınız? Əslində, mənim düşüncələrimlə bu veriliş tam üst-üstə düşür. Çünki mən elə özüm təbiətə bağlı bir insanam, həqiqətən də. Yəni, mən bunu əməyimdə də göstərirəm. Deməli, insan bugünkü gündə sürətlə təbiətdən uzaqlaşır. İstər yeməklərimizdə, istər müalicələrimizdə, istər düşüncələrimizdə. Baxın, indi uşaqlar doğulur və bu uşaqlar təbiətə nə qədər bağlılığı var, deyərdim ki, yoxdur. Və onlar təbiəti telefonun kamerasından seyr eləməyi sevir. Müalicələrimiz bugün kimyavi müalicələr o qədər bizim həyatımıza daxil olub ki, artıq insan təbiətdə özünə şəfa verən heç nə axtarmır. Və düşüncələrimizdə də, yəni insanlar artıq bugün yeni, daha doğrusu gələn nəsil baxırsan ki, o qədər təbiətə bağlılıqları yoxdur, azalır. Məni şəxsən bu çox narahat eləyir. Yəni, mən təbiət çox sevən insanam və mənim səfər elədiyim dövlətlər də çox maraqlı dövlətlərdir. Məsələn, mən Nigeriyada olmuşam, Mozambikdə olmuşam. Bu seçimi özünüz eləmisiniz, yoxsa işinizlə bağlı, belə alınıb? Yo, sevmişəm. Özünüz Bəli, seçim gedib məsələn Mozambikdə bir həftə qalıb adaları gəzmişəm.
Ya Afrikada çox ölkələrində olmuşam. Mən hətta Mozambikə gedəndə bizim aeroportda deyirlər sən ora niyə gedirsən? Deyirəm Bülbülü gəzməyə gedirəm. Deyəsən Azərbaycandan ora gedən olmayıb. Yəni xatırlaya bilmədilər ki, Azərbaycandan kimsə ora gedibmi yəni. Amma mən getdim qaldım, onların bazarlarını gəzdim, onların təbiətlərini gəzdim, kəndlərini gəzdim. Və sonradan artıq mənə məlum oldu ki, dostlarımızdan və bir qrup təbiət sevən insanlardan nə qədər insanlar tanıyıram ki, onlar da artıq gedirlərmiş. Yəni gedib orada qalırlar, yaşayırlar, hətta elə insanlar tanıyıram ki, gedib aylarla qalır. Yəni niyə? Təbiətə bağlılıq və təbiətdən nəsə öyrənmək. Mən həmişə axtarışlar eləmişəm. Azərbaycan təbiətindən, xarici təbiətlərdən, hətta Yaponiyada olmuşam, məsələn, oranın təbiətini gəzmişəm. Yəni çox sevmişəm. Xəzər bizim üçün əzizdir, doğmadır və çox təəssüf edirəm ki, insanlar Xəzərdən də uzaqlaşıb. Məsələn, Xəzərin qumunun müalicəvi effekti dünyada heç bir dənizdə yoxdur. Amma insanlarımız bunu bilmir. Bunu insanlarımıza çatdırmaq lazımdır ki, müalicə üçün axtarmayın, Qara dənizə gedin, nə bilim, Ölü dənizə gedin, haralara gedin. Müalicə üçün ən gözəl qum Xəzərin qumudur. Niyə? Kvars qumudur. Kvars qumu o deməkdir ki, qum o qədər kiçik zərrəciklərdir ki, o zərrəciklər bizim dərimizin bütün məsamələrinə girə bilir və ora təsir göstərə bilir. Qum günəşdən enerji alır, özündə toplayır. Və bu qumu ki, biz üzümüz üstünə çəkirik və yaxud da biz qumun üzərinə otururuqsa, uzanırıqsa, qumla üstümüzü qoyuluruqsa, biz həmin enerjini ötürürük bədənimizə. Və bizim bədənimizə negativ enerjini, təri filan hamısını çəkir özünü. Yəni, məsələn, revmatik xəstəliklər, poliartrit xəstəlikləri, bunların hamısına biz qum müalicəsi tətbiq edirik, amma yenə də Xəzər qumunu. Füzuli müəllim, biz dənizlə birbaşa ünsiyyətdə olanda birinci bizim hələ o qumun tərkibini öyrənməmiş, hələ o quma ayaqlarımızı basmamış, birinci ilk olaraq yəqin ki, tamaşaçılarımız da mənlə razılaşar. Bax, belə baxırıq, ay nə gözəl, dəniz. Sonra onun ətrini içimizə çəkirik. Və yəqin ki, siz də razılaşarsınız. Yəqin ki, bir sıra xarici ölkələrdə olan tamaşaçılarımız da razılaşar ki, Xəzərin ətri digər dənizlərin ətrindən fərqlidir. Bu birbaşa bizim içimizə, birbaşa ruhumuza, birbaşa bizim əhvalımıza təsir eləyir. Yəni, kövrək insanlar bunu görürsə, yaşayırsa, bu hissi yaşayırsa, onlar bir təsəlli tapır və yaxud da ki, əksinə, bir hansısa məqamda o bizim sevincimizi paylaşır. Buna rəvac olan səbəb, yəni insan birinci öz ruhunun qidasını tapmalıdır, daha sonra ona hazır olmalıdır ki, o həmin o siz dediyiniz qumun keyfiyyətini dəyərləndirə biləcək gücdədir, yoxsa yox? Tam doğrudur. Xəzərin həqiqətən özünə məxsus bir iyi var, qoxusu var, bir atmosferi var. Və bu özünü müalicələrdə də göstərir. Məsələn, Xəzər sahilində havada yodun miqdarı çoxdur. Həqiqətən də Xəzərin o bizə xoş gələn meh ətri, təravətləndirici bir ətri və onu özünün öz müalicələrində də göstərir. Və Xəzərin sahilində yodun miqdarı çoxdur. Yod insana bir yenilik gətirir, bir təmizlik gətirir. Yodlu havada nəfəs alanda bir maddələrin maddəsi yaxşılaşır. Bizim nəfəs çata biləcək, yəni ağciyərimizə qədər bütün yolları dezinfeksiya eləyir. Bizim bədənimiz onu mənimsəyir, insan metabolizmasını sürətləndirir, piylərin əriməsinə səbəb olur. Yəni, məsələn, bizim Mərdəkanda sanatoriya var. Kardiologiya sanatoriyası. Bax, o ən çox Azərbaycanda Xəzər sahilində yodun miqdarının çoxluğu oradadır. Yəni, orada gəzmək, oranın havasını almaq daha gözəldir. Düz bizim Xəzərdə, bulvarda da çoxdur. Amma hesablamalar var. Hesablamalar var ki, orada deyərdim ki, bəlkə də dünyada ən çox yodun miqdarının çoxluğu oradadır. Füzuli müəllim, elə onunla bağlı sizə bir sual da ünvanlayacağam. Mən tamaşaçılarımıza xatırladım, eyni zamanda sizə də deyim ki, sizi dəvət eləməmişdən öncə sosial şəbəkədə mən bir sual ünvanladım tamaşaçılarımıza ki, onları maraqlandıran hansısa suallar olanda o sualları siz cavablandırasınız. Yeri gəlmişkən, əziz tamaşaçılarımız, Fəxriyyə Lilpar Instagram səhifəsinə və Facebook səhifəsinə, eyni zamanda TikTok səhifəsinə daxil ola bilərsiniz. Orada qonaqlarımızın fikirləri ilə tanış ola bilərsiniz.
Görmək istədiyiniz qonaqları bizə söyləyə bilərsiniz, suallar ünvanlaya bilərsiniz və biz də sizinlə olan təması qonaqlarla bir vasitəçi olaraq yarada bilərik. Gülnaz xanım sual verdi. Mən o gələn sualların çoxunu belə deyək, redaktə eləyərək verilişimizin kontentinə uyğun hazırlamışam. Xəzərlə bağlı. Deyir ki, o doğrudurmu ki, saat 6-da ancaq həmin siz dediyiniz yod, bax elə siz özünüz o mövzuya doğru açıqlama verdiniz. Doğrudurmu ki, məhz saat 6-da olur o yod? Bəli. Yox, yod həmişə olur. Sadəcə bəs 6-da olan nədir? Konsentrasiyası var. O səhər 6-da, ümumiyyətlə 5-dən 6-nın, 7-nin yarısına qədər daha çox olur. Ümumiyyətlə havada durğunluq ən çox həmin vaxtlarda olur. Və havada olan müxtəlif konsentrasiyalarda həmin vaxtlarda daha çoxalır. 6-da, səhər 6-da. Bəli, ona görə səhər saat 6-da yod daha çox olur. Məsələn, səhər saat 6-da ətirli bitkiləri toplayıb biz onlardan efirləri alırıq. O da həmin zamanda daha çox olur. Sonra bu hava şarı uçurdanlar var. Məsələn, Türkiyədə, Kapadokiyada zaten. Onlar səhər tezdən saat 6-dan uçurdur. Çünki o vaxtlar hava durğun olur, sakit olur. Havanın ən sakit vaxtı o vaxt. Və ona görə də... Yəni həmin o mikroelement deyə bilərik ona, komponent deyə bilərikmi? Havadakı olan mikroelementlər də bəli, həmin vaxtda... Onlar daha stabil qalır, yəni öz təsirini göstərə bilir deyə bilərik. Hətta həmin vaxtlara aid bizə hədislər də var. Məsələn, hədisdə Peyğəmbərimiz s.ə.v deyir ki, səhər tezdən dualarınızı artırın. Çünki səhər tezdən axşam mələkləri növbəsini səhər mələklərinə verir və mələklərin sayı çoxalır. Yəni, o zamanda bizim dua eləməmiz həm gündüz mələkləri şahid olur, həm axşam mələkləri şahid olur. Yəni ona görə deyir dualarımızı həmin vaxtlarda artır. Yəqin ki, sübh namazının vaxtını da ona görə təyin. Bəli, sübh namazının tam vaxtına gəlir. Ona görə elm, İslam elmi ilə elmlə üst-üstə düşür, bəli. Rəfail bəy belə bir sual verib ki, kişilərin ən böyük narahat olduqları məqam ürək məsələsidir. Ürəyimizin salamat olması üçün nə edək? Füzuli müəllim, ürək yeganə orqandır ki, həm çox şıltaqlıq eləyir, həm də gec təslim olur. Razısınızmı? Yenə düşünürəm ki, subyektiv fikrimdir. Mənə elə gəlir bəzi orqanların hərəsinin özünün öz xəssiyyəti var və o xəssiyyətə uyğun davranmalısan. Məsələn, göz orqanizmində ən birinci hər şeyi görüb, diktə edib bizə olanları verən orqandırsa da belə, yenə də müalicəyə daha tez tabi olur. Bəli. Amma bronxlar və ağciyərlər müalicəyə çox gec tabi olur. Bilirsiniz. Ürək isə, indi Rəfail bəyin sualına gələk ki, ürək isə çox gec təslim olur. Yəni o qədər dözümlüdür ki, hətta bildiyim qədərilə ürəkdə onkoloji xəstəliklər olurmu? Bəli, xərsəng olmur, bəli. Olmur. Olmur qətiyyən. Bax, bu da mən şəxsi fikirlərimə, təcrübəmə, yəni baş verənlərə əsasən fikirləşirəm ki, heç vaxt ürəkdə onkoloji xəstəlik olmur. Olmur, bəli. Bunun həm də bir mənalı və çox mənalı şəkildə bizə bir mesajdır. Ürəklə yaşayırıq biz. Biz insana bir vəhdət kimi baxmalıyıq. Məsələn, indi müasir tibbdə insan bölünüb. Ürək məsələn bölməsi kardiologiyadır, göz bölməsi oftalmologiyadır. Yəni bu olduqlar çoxdur. Mən bunun çox da tərəfdarı deyiləm. Çünki orqanizm bölünür hissələrə. Amma biz ona elə yanaşmırıq. Biz ona vəhdət formada yanaşırıq. Bizim yanaşmamız, yəni bir fitoterapevt olaraq bizim yanaşmamız. Amma ürəyin həqiqətən də ürək fərqli bir orqandır. Niyə? Ürəyin özünün sinir kələfləri var. 3 ədəd sinir kələfi var. Biz ona deyirik aşofta var, kisflak və hiss dəstəsi. Məsələn, biz deyirik ürəyimiz nəsə istəyir. Hardasa o şeydə həqiqət var. Çünki ürəyimizdə bizim başqa orqanlarımızla müqayisədə bir müstəqillik var. Düzdür, istəyən beynimizdir. Amma başqa orqanlarla müqayisədə ürəyin bir müstəqilliyi var. Yəni, beynimizin belə deyərdim ki, birinci müavini ürəkdir. Ona görə də haradasa, məsələn, deyirik, qanımız qaradır. Qanımız qara olmağı, yəni əsəblərimizin gərgin olması deməkdir və əsəblərimizin gərginliyində birbaşa təsir etdiyi orqan birinci növbədə ürəkdir. Çünki həmin o düyünlər ki var, sinir kələfləri. Bax, ora təsir göstərir və
bəlli bir vaxtdan sonra ürəkdə aritmiyalar, ritm pozunluğu kimi özünü göstərə bilir. Məsələn, biz əsəbi müalicə edib qutarandan sonra görürük ki, o ritm pozunluğuna yavaş-yavaş qaydasına düşür. Başqa orqanlara da düz təsir göstərsə də birinci növbədə ürəyə daha tez göstərir. Və biz deyirik ki, ürəyim nəsə istəyir, amma heç vaxt demirik ki, qaraciyərim nəsə istəyir, heç vaxt demirik ki, böyrəyim nəsə istəyir. Biz məhz ürəyə xitab eləyirik. Bəli. Ona görə deyirəm ki, müstəqilliyi var. Hardasa o sözdə həqiqət var. Onun birbaşa beyinlə əlaqəli olmasıdır, yoxsa ki, ümumiyyətlə? Yox, ümumiyyətlə beyinlə əlaqədardır. Bizim bütün orqanlar beyinlə əlaqədardır. Biz hətta ürəyimizi aparıb dəyişdirsək də və yaxud da ki, indi qurğular qoyurlar, ürəyə əvəzinə qurğular qoyurlar, yenə də bizim düşüncələrimiz dəyişməyəcək. Amma ümumən başqa orqanlara nisbətdə götürəndə ürəkdə az da olsa müstəqillik var. Və maraqlıdır ki, həm də biz baxmayaraq ki, ağciyərlər vasitəsilə ciyərlərimizə hava dolur, biz ciyərlərimizlə nəfəs alırıq, kök sötürük və s. Biraz sıxılan kimi, kök sötürən kimi demirik ki, ağciyərlərimiz sıxıldı, deyirik ürəyimiz sıxıldı. Bəli, ürəyimiz sıxılır, bəli. Ümumiyyətlə, insan həqiqətən o cəhətdən yanaşanda çox ideal və mükəmməl yaradılır. Məsələn, 1 millim təsəvvür edin, 1 milli nədir? Balaca bir şeydir. O 1 milli polip hipofiz vəzində olur və insan ondan illərlə əziyyət çəkir. 1 millim polip. Düşünürsən ki, bu 1 millim polip nədir ki, axı bu insana bu qədər əziyyət verir, baş ağrıları verir, prolaktini qaldırır, xanımlarda hamiləlik baş vermir, kişilərdə şiddətli baş ağrıları olur və gedir dərmanlar içir, həddindən çox kökəlirlər, aşırı dərəcədə hormonal dərmanlar adamları kökəldir. Yəni, o dərəcədə insana əziyyət verir 1 millim polip. Füzuli müəllim, bax, bizim də beynimizdə millilərlə hesablanan istəklər, arzular var. O məqamın biri də o saniyələrlə hesablanan zamandır. Bəli. Bizim artıq reklamlarımıza keçid zamanıdır. Məncə sizin ürəyiniz indi çay istəyər. Bu çayın bir götürün, dadına baxın və düşünürəm ki, belə bir gündə Xəzərin sahilində əsl Azərbaycan çayı, dəmlənmiş əsl Azərbaycan çayının dadına baxmaq ürəyinizə xoş gələcək. Gözəl. Biz Hacı Seylan çaylarının baş sponsorluğu ilə sizinlə bərabərik, əziz tamaşaçılarımız. Füzuli müəllim Hüseynov bizimlədir, fitoterapevtdir, təbibdir, el arasında çox təəssüf ki, indi təbiblər azdır. Amma bitkilərlə, təbiətlə insanın vəhdətini yaşatmaq, bunun özü də böyük bir həm şücaət, həm cəsarətdir, həm də ki, mənəvi bir möhkəmlikdir. Hacı Seylan çayları ilə sizinlə bərabərik, qısa bir aradan sonra burada olacağıq. Verilişin baş sponsoru Hacı Seylon çayları. Verilişin baş sponsoru Hacı Seylon çayları. İnsan. Bax, bunun tərifini siz necə verərsiniz? Yəni, insan kimdir? Allahın ən yaratdığı, ən mükəmməl bir varlıqdır. Biz insan olaraq öz düşüncələrimizə necə hakim ola bilərik? Bu yolda o əmələ gələn maneələri dəf eləməyə çalışıram. Bacardığım qədər də eləyirəm. Xəsiyyətimi necə dəyişə bilərəm? Xəsiyyət dəyişirmi? Bəli, dəyişə bilir. Deyirlər kök adamlar daha xeyirxah olur. Bu nə dərəcədə doğrudur? O xeyirxahlıq insanın daxilindədir. Ümumiyyətlə, kök insan xəstə insandır. Kök insanda metabolizma pozulub ki, bu kökəlib. Reklamlarımız bitdi, əziz tamaşaçılarımız. Hacı Seylan çaylarının baş sponsorluğu ilə sizinlə bərabərik. Xəzərin sahilindən sizi salamlayırıq və çox maraqlı bir həmsöhbətim var mənim. Və sosial şəbəkədə sizlə ünsiyyətdə oldum və Füzuli müəllimə suallar ünvanlandı. O suallardan bir-bir əziz tamaşaçılarımız ünvanlayacağım və çalışacağım ki, cavabımızı alaq. Sadəcə bunu konspektləşdirmişəm, suallarınız çoxdur, amma müəyyən mənada bəziləri bizim kontentimizə uyğun olaraq, belə deyək, Füzuli müəllim, səsləndirəcəyik. Füzuli müəllim, gəlin əvvəlcə ondan başlayaq ki, insan, bax, bunun tərifini siz necə verərsiniz? Yəni, insan kimdir? İnsan, mən deyərdim ki, təbiətə bağlı olan, təbiətlə nəfəs alan,
Allahın ən yaratdığı, ən mükəmməl bir varlıqdır. Nədir onun mükəmməlliyi? Mükəmməlliyi odur ki, Allah Taala insanı yaradanda bütün varlıqları insana tabe elətdirib və hamısı baş əyib, sadəcə iblisdən başqa. İblis tabe olmayıb və qiyamətə qədər də iblis insanla düşmənçilik eləyəcək, insanın haqq yolunun üzərində durub, insanın yolunu azdıracaq və təbii ki, ona hamı uymayacaq. Yəni iblisin dostları uyacaq və uymayanların isə Allah Taala mükafatını verəcək. Füzuli müəllim, insan başlıca olaraq düşüncədən ibarətdir. Bəli, heyvanlarla da ünsiyyətdə olanda biz heyvanların da nə qədər düşüncəli olduğunu, nə qədər reflektor olaraq anlayışlı olduğunu müəyyən biz görürük heyvanlarda. Bu öz yerində, amma şuurlu şəkildə düşüncəyə tabe olan və düşüncədən ibarət olan varlıqdır insan. Bəli, tam razıyam. Yəni bioloji o şuur heç bir heyvanda, heç bir yaradılışda yoxdur. Və eyni zamanda o şuur və danışmaq qabiliyyətinə sahib ola bilən təkrarsız varlıqdır insan. Və biz şuurumuzla xoşbəxtliyimizi dərk edirik, şuurumuzla özümüzü, o cümləni, o ifadəni işlətmək istəmirəm, bədbəxt insanlar hesab edir özlərini və biz ol sözündən yarandı, bu kainat deyilir. Füzuli müəllim, sözə tabe olmaq, düşüncəyə tabe olmaq, düşüncənin yarandığı məcra, bunu necə tənzimləmək olar? Biz deyək ki, indi motivatorlar daha çoxdur. Onlar yaxşıya inan, yaxşı olsun, yaxşı düşün, yaxşı olsun və düşündüklərini dilində ifadə elə və s. Biz insan olaraq öz düşüncələrimizə necə hakim ola bilərik? Əgər insan bir düzgün olan bir arzusu varsa və bu arzunun daimi olaraq dalınca gedirsə, təbii ki, haqq olan arzunun da və o yolda bütün müaniyələri aşmağı bacarmalıdır. Mən məsələn, institut qutarandan, tibb universitetini bitirəndən mən bu işə başvurdum. Yəni 30 il bundan öncə və heç aralanmadım. Təxminən bir 10-12-13 il istehsalla məşğul oldum və yenə istehsalla məşğul ola-ola artıq keçdim müalicə ilə məşğul oldum və çox maneələr gördüm, yəni indi də görürəm. Yəni həmişə biz bu maneələri görmüşük, çünki bizi hal-hazırki müalicə üsulları istəmir ki, biz belə deyərdim ki, bu bir paydır. Bu paydan İstəmirlər ki, təbii müalicə alanlar da bu paydan götürsün. Bilirsiniz necə? Bu aydındır. Amma hər kəs, bax deyirsiniz ki, insan doğru olanın dalınca gedərsə, o uğur qazanar. Bu cümlənin özündə ümumilik var. Doğru olan, bizə nə lazımdır? Doğru olan, məqsədə çatmaq. Məqsədə çatmağımız nədir? Doğru olanımız. Doğru olanımız nədir? Mənim düşündüyüm. Mənim düşündüyüm sizin düşündüyünüzlə üst-üstə gəlməyə bilər. Dünyada neçə milyard insan var? O qədər həqiqət var. Yəni, mənim doğru bildiyim digəri üçün doğru olmaya bilər. Bu halda bunun özü belə məcazdır. Yəni ki, insanın doğru bildiyinin həyata keçməsi onun individual olaraq özünə məxsusdur. Bəlkə heç doğru deyil, onun həyata keçməsi nə dərəcədə, onun həyata keçməsi nə dərəcədə doğrudur. Şuurumuz da var da, düşüncəmiz var, şuurumuz var. Məsələn, biz bilirik ki, mən məsələn bilirəm ki, mənim müalicə üsullarım insanlar üçün çox faydalıdır. İnsanlar təbiətdən ayrılmamalıdır. İnsanlar təbiətlə yaşamalıdır. Və bunun üçün mən çalışıram və bunu insanlara sevdirirəm. Bu yolda o əmələ gələn maneələri dəf eləməyə çalışıram. Bacardığım qədər də eləyirəm. Yəni, bugünkü gündə Azərbaycanda fitoterapiya 20 il bundan qabaqki fitoterapiyadan 100 dəfələrlə yaxşıdır. İnsanlar bitkiləri tanıyır, insanlar fitoterapiyanı sevir, onu tətbiq edir həyatında. Yəni, burada mənim də rolum varsa, mən bundan çox sevinirəm. Təbiətə bağlılığı insanlara sevdirirəm, şəkillərini göstərirəm, bitkiləri göstərirəm, bitkilərdəki faydaları göstərirəm və başa salmaq istəyirəm ki, sən bununla müalicə olunsan, bunun əks təsiri yoxdur, yan təsirləri yoxdur, bədənin başqa maddələrlə zəhərlənməyəcək, kimyəvi
kimyəvi maddələrin deposuna çevrilməyəcək və bunları dəfələrlə mənim YouTube kanalımda 1000-dən çox video var. 1000-dən çox. Əslində mən elə sizi oradan gördüm və həmişə çalışıram ki, bu layihədə maraqlı insanlar qonaq olsun və tamaşaçılar üçün də maraqlı məqamlara aydınlıq gətirilsin. Bugün biz sizlə ünsiyyətdəyik, ona görə ki, bizim üçün insan varlığı önəmlidir və Xəzərin sahilindəyik. Tam da biz təbiətin qoynundayıq. Qağayılarla salamlaşmaq, bilmirəm, yəqin ki, çox insanlara bu çox xoşdur. Sadəcə onlara çörək atanda belə onun insana verdiyi enerjini hiss etmək, daha sonra bax bunun ətrini, Xəzərin ətrini içinə çəkmək, bütün bunların hər biri insanın şəhərə, qaynar həyata dönəndə fərqini hiss edir. Çünki insan təbiətlə birbaşa təmasda olanda bunu hiss edir də, etmir də. Amma həmən qaynar həyata dönən kimi o süni həyat tərzi ilə, təbii həyat tərzinin tam məngənəsində öz-özünü tapmış olur. Ülkər xanım yazıb ki, çox maraqlı bir sualdır. Amma düşünürəm ki, indi diyeta saxlayan xanımların böyük əksəriyyəti bununla razılaşar. Ülkər xanım yazıb, xəsiyyətimi necə dəyişə bilərəm? Xəsiyyət dəyişirmi? Xasiyyət, bəli, dəyişə bilir. Biz dəfələrlə görmüşük ki, məsələn, narkoman tutalım ki, indi reabilitasiya mərkəzləri var. Orada onları müalicə edirlər və onlara psixoloji cəhətdən yardım edirlər və bunlar cəmiyyətə çox yaralı insanlara çevrilirlər. Və yaxud da təbiətdə özünə yer tapa bilməyən insanlar, əgər onlar yaxşı dostlar taparlarsa əgər və yaxud da çevrələrini əgər yaxşı dostlardan ibarət qura bilərlərsə əgər, yavaş-yavaş dəyişirlər. Yəni, cəmiyyətə yararlı bir insana çevrilə bilirlər. Niyə mən dietanı önə çəkdim? Çünki indi xanımlar əslində bəyəfəndilərdə, amma daha çox xanımlar indi həyat tərzini dəyişir və bəzən çəkinin çox və az olması insanın xarakterini də bir mənalı təsir edir. Arıq vaxtı sənin sahib olduğun yeni xüsusiyyətlər yaranır. Kökəldikcə yeni bir xüsusiyyətlərlə sən başqa cür olursan. Ümumiyyətlə, kök insan xəstə insandır. Kök insanda metabolizma pozulub ki, bu kökəlib. Və metabolizma pozulubsa əgər, deməli, bu insanda hormonal pozunluqlar da əmələ gəlib və insan bundan əziyyətini çəkir. Məsələn, pilləkəni çıxanda əziyyət çəkir, oturub duranda əziyyət çəkir, yeriyəndə əziyyət çəkir və narahat olur. Və bu narahatçılıq xasiyyətinə də özünü göstərir və xasiyyətdə də bu insanda biraz belə əsəbilik olur, biraz davranış pozunluqları əmələ gəlir. Kök insan, məsələn, hərəkət etməyi o qədər sevmir və bu hərəkətsizlikdən dolayı tənbəllik baş verir. Amma deyirlər ki, kök adamlar daha xeyirxah olur. Bu nə dərəcədə doğrudur? O xeyirxahlıq insanın daxilindədir. O insan, məsələn, xeyirxahlıq əslində çox gözəl bir şeydir. Məsələn, mən bir həkim kimi onu nəzərdə çatdırırım ki, hər bir insanın xoşbəxtlik hormonları var. Və bu xoşbəxtlik hormonları insanları idarə edir və biz onun əhatəsindəyik. Məsələn, banandır, şokoladdır, sonra kakaodur. Bu kimi meyvələrdə xoşbəxtlik hormonlarını qaldıran maddələr var. Amma bir yetmə şərait qurmaq, kömək eləmək, bir qurban kəsib kasıblara paylamaq və onun içərisində olaraq o duyğuları yaşamaq, bu zaman insanda xoşbəxtlik hormonlarının miqdarı həmin o banandır, şokolad yediyimiz vaxtdakı miqdardan 100 dəfələrdən çox olur. Yəni onun insana verdiyi xoşbəxtliyi demək istəyirəm. Bəli, bizə xoşbəxtlik hormonu bəxş edən və o əhval-ruhiyyəni həmişə bəxş edən dəyişməz bir ağız dadımız var da, çay. Bəli. Biz yorğun da gələndə deyirik, bir stəkan çay dəmləyik, özümüzə gələk. Əslində, çay da xoşbəxtlik hormonlarının sayını artırır, bəli, miqdarını artırır. Hacı Seylon çaylarından içməyi sizə tövsiyə edirəm. Çox sağ olun. Reklamlarımızın zamanıdır. Biz də Hacı Seylon çayları içirik, əziz tamaşaçılarımız. Xəzərin sahilindəyik və Xəzərin sahilində insandan, insan ruhu, insan sağlamlığı və insanın hər zaman xoşbəxtliyindən danışırıq. Qısa aradan sonra buradayıq. Verilişin baş sponsoru Hacı Seylon çayları.
Çayın faydalarını hər kəs bilir və ona görə də biz əzizlərimizi, dostlarımızı hər zaman çay süfrəsinə dəvət edirik. Çünki bilirik ki, əsl keyfiyyətli dəmlənmiş çay insanın əhval-ruhiyyəsinə çox yaxşı təsir edir. Bəs bu çayı necə seçib alarıq desəniz, bunun bir cavabı var. Bu Hacı Seylon çaylarıdır. Niyə məhz Hacı Seylon çayları? Ona görə ki, Hacı Seylon çayları Şri-Lanka torpaqlarında yetişdirilən kolların pöhrələrindən hazırlanır. Və Şri-Lanka hökuməti keyfiyyətinə əmin olmadığı heç bir məhsula bu keyfiyyət nişanının vurulmasına icazə vermir və bu Hacı Seylon çaylarında var. Bəs biz bu çayları hardan seçib alaq deyə sorsanız, bunun çox asan və bir cavabı var. Tayqa Store marketlərindən və digər şəhərimizdə fəaliyyət göstərən market şəbəkələrindən əldə edə bilərsiniz. Və məlumat üçün deyək ki, yaşıl rəngli qablaşmada olan Pekoya çeşidi xırda yarpaqlı sadə qara çaydır. Qırmızı rəngli qablaşmada olan Opa çeşidi iri yarpaqlı sadə qara çaydır. Göy qablaşmada olan Earl Grey çeşidi isə xırda yarpaqlı ətirli qara çaydır. Ağ qablaşmada olan Green çeşidi isə iri yarpaqlı yaşıl çaydır. Daha çox məlumat əldə etmək istəsəniz, bu QR koda daxil ola bilərsiniz. Hər biriniz sevdiklərinizin ətrafında olasınız və hər birinizin süfrənizdən əsl dəmlənmiş keyfiyyətli çay əskik olmasın. Hacı çay, imtina edilməyəcək təklif. Verilişin baş sponsoru Hacı Seylon çayları. Suyu, indi deyirlər suyun üzərinə daha doğrusu, sən xoş sözlər desən, hətta dualar oxusan, arzularını desən və sən onu içsən, o reallaşar. Bu mifdir. Xeyr, mif deyil. Tam sübut olunmuşdur. Sevgi xəstəlikdirmi? Hamının başına gəlib, hamı o hissləri yaşayıb, biz də yaşamışıq. Yaşamısınız? Bəli, əlhamdülillah. Və Arzumuza da çatmışıq. Əlhamdülillah. özündən bir parça verirsənsə, orada sən xərclənirsən. Razıyam, tam razıyam, bəli. Reklamlarımız bitdi, əziz tamaşaçılarımız. Biz yenidən sizinləyik, Xəzərin sahilindən salamlayırıq sizi. Və bugün biz insanın, belə deyə bilərikmi Füzuli müəllim, tərkibi, Bəli. insanın varlığı, insanın iş dünyası, insanın bioloji varlığı və insanın var olmasından danışırıq. Çünki Xəzərin sahilindəyik və Xəzər də bizim kainatımızın ən dəyərli nemətidir insan olaraq. O da düşünür, o da hiss edir, neçə tarixi məqamlara... Su da bir canlıdır. Əlbəttə, neçə tarixi məqamlara şahid olub. Elə bax, sudan danışmışkən Füzuli müəllim, İnsan orqanizminin 80% sudan ibarətdir, düzdürmü? Yaşlı adamlarda 80-70%, uşaqlarda 80-90 arası. Hətta 80-90 arası sudan ibarət. Və biz həm də gələk bu mənəvi, suya mənəvi yanaşmayla bioloji yanaşmanın arasına. Biz bəli, 80% deyək ki, sudan ibarətik və suyu, indi deyirlər suyun üzərinə daha doğrusu, sən xoş sözlər desən, hətta dualar oxusan, arzularını desən və sən onu içsən, o reallaşar. Bu mifdir. Xeyr, mif deyil. Tam sübut olunmuşdur. Hətta Yapon alimi onu sübut elədi, şəkillərində göstərdi. Suya müəyyən yaxşı dualar, həzin musiqilər, Quran, ən gözəl Quran oldu orada. O yarışmada ən gözəl Quran oldu və oxunanda su gözəl bir, harmonik bir molekulası bir formaya düşdü və sistemli olaraq belə bir gözəl bir görünüş əldə elədi. O şəkilləri də vermişdi. Elə bilin ki, nəyə oxşurdu? Qar dənələrin şəkilləri ki var, qar dənələrdə bir gözəl quruluşları var. Bax, o bir formada bir harmonik bir şəkil əmələ gətirdi. Amma o ortam ki, belə, məsələn, rep musiqisidir və yaxud da qışqırmaq, çığırmaq, belə bir şeylər kimi səslər dinlətdilər suya və gördülər ki, su tamam qarışdı bir-birinə. Qarışıq belə, heç nəyə bənzəməyən bir qarma-qarışıq bir şey əmələ gəldi. Bəli, yəni bu da onu göstərdir ki, insanın özünün də bir xoş sözə, xoş təmasa, bir gözəlliyə bir ehtiyacı var. Yəni bu bizim eyni zamanda həm də sağlamlığımıza qədər gəlib bizə çata bilir.
Hətta bizim ulu babalarımızdan, nənələrimizdən miras qalan bizə bir neçə rituallar var ki, tutaq ki, pis yuxu görürsənsə suya danış. Aha. Axar suya danış, o yuyub aparacaq. Axar suya danış. Aha. Müəyyən mənada o suyun bizim həyatımızda var olmasının nə qədər həm də mənəvi tərəfi var. Məsələn, suyu içməmişdən qabaq bismillah deyilir. Ümumiyyətlə, yemək yeyilməmişdən qabaq bismillah deyilir. Hər bir yeməyin tərkibində də su var. Suyun özündə iç. Bismillah özü bir duadır. Yəni, onu deyib o suyu içmək, həmin o yaxşı suyu, yəni belə deyək, harmonik düzülmüş, molekulası harmonik düzülmüş bir suyu içmək deməkdir. Yəni, o da bir faydadır. Füzuli müəllim, Kəmalə xanım soruşur ki, sevgi xəstəlikdirmi? Sevgi də bir xəstəlik demək olmaz, insanın bir halını demək olar. Yəni, o hal da bir hamının başına gəlir. Bəlli bir vaxtlarda o daha çox olur. Deyir, sevən göz kör olar, təbii ki, sevən istər-istəməz. Bax, elə o məqama gələk. Xəstəlik kimi yanaşırsa bu xanım, demək ki, onun müəyyən mənada gözü kör olub. Bugün onun əziyyətini çəkir və ona xəstəlik gözü ilə baxır. Sevən göz kör olar. Bax, bu cümləni gəlin biz bioloji hala gətirək. Necə olur, nədir? Yəni, o deməkdir ki, insan bu yolda qarşısına nə çıxsa hamısını dəf eləyəcək. Yəni, ya öləcək, ya dəf eləyəcək. Yəni, o sevən göz ona görə deyirlər, kör olar. Yəni, o istəmədiyi bir şeyləri görmək istəmir. Hətta kimsə desə ki, bu belədir, belədir, o qəbul eləməyəcək. Öz arzusuna çatana qədər o yolu gedəcək. Yəni, hamının başına gəlib, hamı o hissləri yaşayıb, biz də yaşamışıq. Yaşamısınız? Bəli, əlhamdülillah. Arzumuza da çatmışıq. Əlhamdülillah. Bunu belə nümayişkaranə demək, artıq o deməkdir ki, onun nəticəsini görmüsünüz. Bəli. Yeri gəlmişkən, sizin ailədə, sizin bu sənətinizi davam etdirənlər, ümumiyyətlə bilirəm ki, Naxçıvan bölgəsindənsiniz, orada ailə ənənələri, orada yaşam tərzinə, o mental xüsusiyyətlərə, o tapulara sadiqlik çox ciddi şəkildə riayət olunur. Bəli, mən Naxçıvanda böyümüşəm və mənim nənəm, Allah rəhmət eləsin, bu işlərlə məşğul idi kəndimizdə və mən də həmişə onun yanında olurdum, baxırdım və elə o vaxtdan çox sevirdim bu işi. Amma təəssüf ki, uşaqlarımın hələ ki, ikisi institutda oxuyur, biri oxuyub qutarıb, biri oxuyur, o birisilər balacadır, 4 uşağım var və həkimliyi seçməyiblər. Seçməyiblər. Niyə? Onlar görürlər ki, mənə çoxlu zənglər gəlir və deyirlər ki, bu çox çətin sənətdir. Amma sənəti sevəndə çətinliyi görmür insan. Doğrudur. Mən məsələn heç vaxt görmürəm və mən həkimliyə də heç vaxt maddiyyat tərəfindən yanaşmamışam. Ona bir mənəvi tərəfdən yanaşmışam. Və belə bir hədisdə var ki, deyir, əgər insan dünyanın dalınca qaçarsa əgər, dünya qaçacaq, insan qaçacaq və o insan dünyaya heç vaxt çatmayacaq. Əgər insan dünyadan qaçarsa əgər, dünya insanın dalınca qaçacaq və insan onu əli ilə itələsə də, yenə də dünya insan dalınca qaçacaq və o insan arzusuna çatacaq. Yəni, bu o deməkdir ki, biz, məsələn, həkim əgər pul üçün, həkim var-dövlət üçün əgər həkimlik edərsə əgər, o demək dünyanın dalınca qaçır. Amma həkim həkimliyin sənətini ucaltmaq üçün, işinin sənətini ucaltmaq üçün işləyərsə əgər, o deməkdir ki, dünya onun dalınca qaçacaq. Daha çox qazanacaq. Həqiqətən də o daha çox qazanır o insanlar. Çox maraqlı bir məqama toxundunuz. Mən də hər zaman müşahidə eləyəndə görürəm ki, elə insanlar var ki, o insanlar ünsiyyətə çox meyilli olmur, az danışandır, çox sosial deyil. Bəli. Elə bu incəsənətimizdə də elə insanlar var və o insanlar sevilir. O insanlara hörmət olunur. O insanlar baxırsan çox yerdə olmur. Olduğu halda da çox insanlara münasibət göstərməyə cəhd göstərmir. Amma onlar daha çox sevilir. Nəinki baxırıq ki, sosial insanlar çoxdur. Hər kəsdə, hər yerdə və hər kəsə yarınmaq istəyir, daha mehriban olmaq istəyir, amma o insanlar həmişə müzakirə olunur.
Bunun bir Mən deməzdim. biyoloji, bunun bir energetik bir açıqlaması varmı? Sevilmək kimlərin arasında sevilir? Yaxşı, belə sizə bir sual verim. Kimlərin arasında sevilir? Yaxşı, bax belə deyək. Bir insan tutalım ki, bu günləri şərt necədir? Bir insan varlandısa, bu əksəriyyət insan həmən telefonlara cavab vermir, cəmiyyətdən uzaqlaşır, cəmiyyətdə belə deyərdim, heç nədə iştirak etmir. Əksəriyyət belədir. Amma bu insan kimlər tərəfindən sevilir? Bu insan yaltaqlar, belə deyərdim ki, dünyanı sevən insanlar tərəfindən sevilir. Amma səmimi qəlbdən, baxmayaraq ki, bu adamın pulu var, xasiyyət dəyişməyib, yenə insanların içərisindədir, yenə o insanlarla təmasdadır, təbiətlə təmasdadırsa əgər, bu insanlar həqiqi insanlar tərəfindən də sevilir, ölənə qədər də seviləcək. Mən belə görmüşəm. Amma mənim dediyim, bayaq sizin dediyiniz məsələ ilə daha çox üst-üstə düşür. Dünyadan qaçmaq və dünyaya qaçmaq. Yəni, insan var olaraq öz faktorasını, öz duruşunu qoruyacağı təqdirdə, dəyişməyə meyl göstərməyəcəyi təqdirdə özünü sübut edəndir. Yəni, kiməsə yarınmaq üçün özündən bir parça verirsənsə, orada sən xərclənirsən. Razıyam, tam razıyam, bəli. Və burada bizə Vüqar bəyin daha bir sualı var. Bayaq Vüqar bəy bir sual da vermişdi, amma bu sualını ünvanlayacağım. O da sevgiyə kökləyib sualını. Hesab edir ki, sevgi insanı yaşamağa qoymur. Maraqlıdır ki, sevgi haqqında fikirlər hər zaman niyəsə də yaralar, əziyyət çəkmələr, bax belə bir fonda təhlil olunur. Bilirsiniz necədir? Sevgi deyəndə insanlar hamısı bəlkə də elə qadın sevgisi nəzərdə tutur. Amma mən sevgi deyəndə daha çox Allah, Peyğəmbər və bu yolda yaşamaq və bu yol üzərində bu sevgini nəzərdə tuturam. İnsan Allaha sevgisi insanın həyatda yaşayışının düzənini qoyur. Yəni, əgər insan Allah üçün bu dünyada yaşayarsa və Allah üçün də insanları sevərsə, o insan elə Allah Taala tərəfindən də insanlar arasında da sevilir. Amma Füzuli müəllim, niyə cütlük arasında sevgi daha çox önə çəkilir? Çünki biz dünyaya cüt, yəni hər zaman bu ifadə də var ki, yalnızlıq Allaha məxsusdur. İnsan cüt dünyaya gəlir və cüt olur, qanat da cütdür və s. Yəni biz insan olaraq cütlük olaraq, yəni əks cinsin nümayəndələri ilə tandem bağlayırıq. O halda biz xoşbəxt oluruq. Bayaq sizə sevgidən sual verəndə sizin bu müddət ərzində ilk dəfə gözləriniz güldü və üzünüz təbəssümlə bir cavab verdiniz ki, sevmişəm də, arzuma çatmışam da. Görürsünüz, üzünüzü güldürən, sizi xoşbəxt edən, o təbəssümü yarada bilən qüvvə sizin o biri yarınızdır. O yarımçıq olanda insan heç kimi sevə bilməz, insan heç peşəsini də sevə bilməz, ətrafı da sevə bilməz. Bilirsiniz, biz bilavasitə əslində bundan başlamalıyıq. Əslində mən də ora gələcəkdim, siz qabaqladınız. Yəni, oradan başlayıb ora gələsiydim inşallah. Bəli, razıyam. İnsanın evdə əgər üzü gülmürsə, o insanlar arasında da üzü gülməz. Evdə insanın üzü gülməlidir ki, evdən də bir xoş atmosferlə, əhval-ruhiyyə ilə çıxsın və evə də elə qayıtsın. O insan xoşbəxt insandır ki, evdən işə tələsir və işdən də evə tələsir. O insan ailəsinə bağlı və həqiqətən xoşbəxt bir insandır. İnsan, mən deyərdim ki, necə düşünürsə təbiətdən, həyatdan, ümumiyyətlə, insanlara necə məsləhət verirsə, özü də onu yaşamalıdır. Mən bu günləri insanlara durub təbii müalicələri deyib, özüm xəstələnəndə kimyəvi dərmanlar içirəmsə, bu mənim vicdanım qarşısında mən cavab verməliyəm, düzgün bir şey deyil. Mən necə deyirəmsə insanlara, özüm də onu həyatıma tətbiq edirəm. Nə gözəl, və o yolda gedirəm. Və o yoldan da mən bir mənəvi zövq alıram, işimdən də məmnunam, həyatımdan da məmnunam, Allah həmd olsun. Elə biz də sizdən məmnun qaldıq, öz işimizdən məmnun qaldıq, özümüz içərək, sevərək və tamaşaçılarımıza da tövsiyə edərək məsləhət bildiyimiz bu Hacı Seylon çaylarından sizə, Füzuli müəllim, sizə təqdim edirik. Buyurun. Çox sağ olun. Apararsınız evə,
dəmləyərsiniz. Əsl Azərbaycan brendidir və hesab edirəm ki, əhval-ruhiyyənizə də gözəl təsir bağışlayacaq və Çox sağ olun, uğurlar. deyəcək sözümüz Dadına çoxdur. baxdıq da yaxşı çaydır. İnşallah sevərik. Sağ olun. Bax, bir əziz tamaşaçılarımız, belə bir gündə sizinlə görüşmək bizə çox xoş idi. Bu dünyada biz insanlar hər şeyi yalnız kitablardan deyil, həm də təcrübələrdən öyrənirik deyərək verilişimizə başladıq və sözümüzün də üzərində dayanırıq. Hər zaman sizə həyatın verdiyi təcrübələrin xoş təcrübələr olmasını arzu edirik. Görüşmək ümidi ilə Allah amanında. Verilişin baş sponsoru Hacı Ceylon çayları.